İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Rusiya Prezidenti Vladimir Putinlə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan arasında bağlı qapılar arxasında üz-üzə, göz-gözə keçiləcək növbəti görüşün tarixi və yer açıqlanıb. 29 sentyabr Soçi şəhəri. Bu, Cənubi Qafqazda yeni geopolitik reallıqlar yaradan 44 günlük Qarabağ savaşının bitməsindən sonra Erdoğan və Putinin bölgədə yürüdülən yeni siyasətin və gələcək nizamın əsas memarları sayılan iki prezidentin ilk birbaşa canlı təması görüşüdür. Telefonla danışsalar da bu iki güclü xarakterli liderin bağlı qapılar arxasında son görüşü 2020-ci ilin martında Moskvada olmuşdu və 6 saat çəkmişdi. Şübhəsiz ki, bu dəfə də müzakirə masasında Rusiya-Türkiyə münasibətlərində hər an həm böyük savaş, həm də böyük barış atmosferi yarada bilən Suriya və Qarabağ məsələsi ön planda olacaq. O məsələlər ki, başqa bir regional oyuncunun son günlər Azərbaycanla münasibətlərdə süni gərginlik yaradan İranın da həyati maraqları ilə birbaşa bağlıdır və rəsmi Tehran bağlı qapılar arxasında keçiriləcək bu görüşün nə ilə nəticələyindən çox narahatdır. İranın əsas narahatlığı odur ki, Rusiya ilə Türkiyə arasında qurulan əməkdaşlıq münasibətləri daha da inkişaf etdirəcək və onun Çinin əleyhinə qurulmuş yeni böyük bir ittifaqa çevrilə bilər. Bunun üçün real zəmin də var. Koronavirusla dağıdılan köhnə düzən artıq ABŞ və Çin arasında rəqabətin artması və iqtisadi əlaqələrin ön plana çıxması bu məqsədlə yeni ittifaqların qurulması ilə müşahidə edilir. ABŞ-ın əsas strategilərindən olan Zbigniew Brzezinski vaxtı ilə yazırdı ki, böyüyən Çinin və ipə-sapa yatmayan İranın qarşısının alınmasının ən yaxşı yolu Amerikanın iki ölkəni, Türkiyəni və Rusiyanı öz tərəfinə çəkməsi, onun hər ikisini genişləndirilmiş Avropanın sıralarına qəbul etməsidir.